Hər birinizə salam dəyərli izləyicilər. Bu gün sizlərlə 2026-cı ilin model testləri informatikadan izahlarına baxırıq. Gəlin vaxt itirmədən başlayaq. İlk sualımızdan deyir: mətn redaktorunda verilmiş fraqmentdə mətn olmayan hansı obyektlərdən istifadə olunur? Mətnləri çıxıram. Deməli, cədvəl var. Baxın, opşamsı cədvəlin içindədir. Cədvəl. Sonra düsturlar var. Bir də diaqram hissəsi var. Deməli, table, equation, chart. Cavab oldu B variantı birinci sualımızda. Keçək ikinci sualımıza. Deyir, n dəyişənin hansı ən kiçik qiymətində Python dilində yazılmış proqram icrası zamanı çap edilən A simvollarının sayı ən çox olar. A-nın sayının ən çox olduğu halda n-in ən kiçik qiymətini soruşur. Əla. Baxaq bir dənə nəyə? Fikir verin. Görək hansı printdə nə qədər A simvolu çıxışa verilir. Burada səliqəli yazaq. Burada bir dənə A simvolu. Burada 3 dənə belə, bir dənə belə, 4 dənə A simvolu. Burada 2 dənəni 3 dəfə, yəni ümumilikdə 6 dənə A simvolu. Burada 5 dənə, burada 8 dənə, burada 5 dənə, burada da 3 dənə A simvolu. Burada isə 10 dənə A simvolu çıxışa verir. Baxın, LC-yə düşsə 10 dənə var. Əla. Görək ən çox 10-dur, yoxsa məsələn ifə girsə, bu ifə girsə, bu ifə girsə 4, 6, 10, 11. Əla. Deməli, baxın, bu if şərti ödəsə, bu şərti ödəsə və bu şərti ödəsə 11 dənə çıxışa verir. Və baxıram ki, bundan daha çox çıxışa vermə ehtimalı yoxdur. Yəni, elifə girsə 8-dən olacaq, elsiyə girsə 5 burada, 3 burada, 7, 1 də burada 9 olacaq. Yəni, ən yaxşı halda n böyükdür 6 şərti ödəsə və n-in 5-ə bölünməsinin alına qalığın üstünə 1 gələndən sonra 4 olsa, yəni n-in 5-ə bölünməsindən alınan qalıq 3 olsa və n 3-ə bölünən ədəd olsa, 3-ə bölünən ədəd olsa, yəni 3-ə bölünməsindən alınan qalıq 0 olsa. Onda ümumilikdə 4, 6 burada, 4 burada, 1 burada. Ümumi 11 dənə A simvolu çıxışa vermiş olacaq. Yaxşı, bu şərtləri ödəyən ən kiçik n-im hansıdır? Deməli, 3-ə bölünən altdan böyle ilk 9 olacaq, ödəmədi, 12 ödəmədi, 15 ödəmədi. Ödəyən ilk n-im olacaq 18. Əla, 18. İndi, baxın, bu n 18 olub. Bu n-in 18 olması üçün nəyinsə 100-ə bölünməsindən alınan tam hissə 18 olub. Deməli, bu 4 rəqəmli ədəd olub, ilk 2 rəqəmi 18 olub. 4 rəqəmli ilk 2 rəqəmi 18 olan ən kiçik ədəd 1800-dür. Bizdən ən kiçiyini soruşur deyə cavabım olacaq ikinci sualda B variantı. Keçirəm üçüncü sualımıza. Aha. Deyir, elektron cədvəldə A2, C2 diapazonuna uyğun qurulmuş diaqrama əsasən B1 xanasının qiymətini müəyyən edib bu ifadənin qiymətini hesablayın. B1-ə bir dənə x deyirəm. Əla. Buraya hesablayıram 2 dənə B1, yəni 2x plus 20. Bu hissə 2x plus 20-dir. Biz bilirik ki, tən ortadan başlamaqla saat əqrəb istiqamətində getdikdə birinci hissə birinci xana, ikinci hissə ikinci xana, üçüncü hissə də üçüncü xanadır. Deməli, ikinci hissə nədir? 3C1 30 plus 20. 30 plus 20 də buradır. İndi baxın, burada 40%, burada 40%, bunlar bir-birinə bərabərdir. Yəni 2x plus 20 bərabərdir 30 plus 20-yə. Buradan da rahatlıqla görülür ki, x 15-dir. Əla. X 15-dir. Gəl indi bu ifadəyi hesablayaq. 20, yəni A1 plus B1, yəni 15 plus C1, yəni 10. Bölünsün 5. Bu da böləndə 4 plus 3 plus 2-dir. Bu da verir bizə nəyi? 9-u. Cavabım olacaq 3-cü sualda A variantı. Dördüncü sual. Onluq say sistemində verilmiş 816 ədədini ikilik say sistemində qollaşdırmaq üçün ən azı neçə bayt tələb olunur? 816 yazıram 248 kimi, yəni 8-i 203 kimi yazıram, 3-ü də vururam 16-ya olur 48. 248-in ikilik say sistemindəki yazılışı bir dalında 48 dənə sıfırdır. Yəni 48 dənə sıfır. Yəni 49 rəqəmlidir. 49 rəqəmi. Ümid edirəm şəklini düşmür o. 49 rəqəmlidir. Bir dənə ikili rəqəm biz bildik ki 1 bitdir. Onda bu neçə bit olacaq? 49 rəqəmlidirsə 49 bitdir. Bunu bayta çevrəsi olsam bölərəm 8-ə eləyəcək neçə? 49-u 8-ə böləndə 6 tam neçədə? 6 tam neçə edir? 6 tam onda nəsə də 6 tam onda 1 deyirəm. Məs bu çox da vacib deyil prosta. Yəni deyim də 6 tam 125. 6 tam 125 edir. Əla. Nə byte? İndi bizə deyir ki, qollaşdırmaq üçün ən azı neçə tam desəydi daha yaxşı olardı. Tam byte tələb olunar
desəydi daha tam uyğun olardı. Nəsə problemdir. Ən azı neçə bayt tələb olunar? Ən azı mənə 7 bayt lazımdır ki, bu çıxsın da içinə. Və mən prosta bunun burasını hesabladım. Siz 6 tam neçə olmağı bilməyiz kifayətdir ki, sizə 7 bayt lazımdır. Nəsə, keçdik növbəti suala. Python dilində yazılmış proqram fraqmentinə əsasən doğru mülahizələri müəyyən edin. Bir dənə baxaq nə edir? N istəyir, sonra n dənə ədəd, dövrüm n dəfə işləyir, n dəfə. N dəfə. Sonra n dənə ədədi yığır A siyahısına və A siyahısında gəzir bir-bir forla. X olur bu siyahının elementləri. Tək olanların 0,3 misillərin cəmləyir. Əla. Proqram siyahıdakı tək ədədləri sayır, heç əlaqəsi yoxdur. Siyahıdakı tək ədədlərin 30%-ni tapır. 0,4-ə vurmaq, 30-a vurub 100-ə bölməkdə, yəni 30%-ni tapmaq. 30%-ını cəmləyir, deyə bilərik. Klaviaturadan ardıcıl olaraq bu ədədlər daxil edilərsə ekranda 6.3 çap olunar. Baxaq, ilk daxil olunan ədəd olacaq n-in qiyməti, yəni 5 olacaq n-in qiyməti. Qalan ədədlərdə olacaq A siyahısının elementləri. İndi burada tək elementlər 9-dan 7-dir. 9-dan 7-nin 30%-ləri 9-dan 7-nin ayrı-ayrı 30%-lərini cəmləməklə ikisini bir yerdə cəmləməyin heç bir fərqi yoxdur. Yəni 30%-ə çıxartdım da mötərizə xərcini. 0,3 mislin. Neçə eləyir? 16 bunun deyəsi 16 vur 4,8 eləyir. Bu 6,3 eləmir, getdi işinə. Baxaq. Burada yenə 3 n-in dəyəridir. Burada tək ədədlər 11 ilə 5-dir. Cəmləyəndə 16, 16-ın 30% 4,8-dir. Zaten burada da 16 olmuşdu cəmləyəndə. 4 deməli doğru fikirdir. Proqram siyahdakı tək ədədlərin 30%-nin hasilini yox, cəmini tapır. Bu da getdi. Oldu 2 ilə 4. 2, 4 cavabım oldu C variantı 5-ci sualda. 6-cı sual. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. K0-dır, B boş bir dənə stringdir. For i A, i11 A-nın elementləri olur. I A-ya bərabər olanda K-nı bir vahid artırır. K 0-dır, bu A-nı görəndə K olacaq 1. Bu A-da olacaq 2. Bu A-da olacaq 3. Bu A-da 4. Bu A-da 5. Bir K-nın qiymətlərində B stringinə soldan bitişdirir. 1-i buradan bitişdirir, 2-ni buradan bitişdirir, 3-ü buradan bitişdirir, 4-ü buradan bitişdirir, 5-i buradan bitişdirir. Nə olmuş olur? 5, 4, 3, 2, 1. Olmuş olur B-nin dəyəri, yəni A variantı 6-cı sualımızda. 7. IP ünvanı müəyyən edin. Aha. İkilik say sistemində ən kiçik 8 rəqəmli ədəddir. Biz bilirik ki, rahatlıqla bu 2 üstü 7-dir. Bir dalında 7-dən 0, yəni 128. Tez bu variantları çıxdım. Qaldı Y ilə B variantı. Əla. Baxaq görə ikincidə nə deyir? İkilik say sistemindəki yazılışında sıfırların sayı 4 olan ən kiçik 8 rəqəmli ədəd. Bu da bu olacaq. Yəqin ki, yox. 1, 1, 1. Niyə sıfırları sol tərəfə bitişdirdim? Çünki bizə ən kiçik 8 rəqəmli 4 dənə sıfır olan ədəd budur. Başa sıfır yazamıram, çünki o sıfır təsirsiz sıfırlar olacaq, sar gedəcək. Bunu da onluq say sisteminə çevirəsi olsam 0, 1, 2, 3, 4, 5, 6, 7, 128, 4, 2, 1. Bu da nə olur? 132, 134, 135, yəni B variantı getdikdə Y variantı. 7-ci sualımızda. Baxın, ümumiyyətlə tək bu sual yox, ümumi bu suallarda fikir verdinizsə, mən məsələn, ikilik say sistemin ən kiçik 8 rəqəmli ədədi deyəndə bir dalında 7 dənə 0 yazıb, sonra nə bilim o çevirməklə bu kimi şeylərlə əlləşmədim. Niyə? Çünki bu çox vaxt itkisidir. Yəni ümumi bir dənə göz gəzdirmisinizsə, yəni hər suala bizdə çox az 30 sualdır və 60 dəqiqə vaxtımız var. Belə deyim, 10 dəqiqəsini çıxsaq, lap tutaq ki, kodlaşdırmaq başqa fənnin vaxtından yeyib eləyəcəksiniz. Hər suala 2 dəqiqə vaxt düşür, məsəl üçün desək. Amma elə suallar var ki, məsələn, mətnin məntiqi təhlil sualı. O 2 dəqiqədən çox vaxt aparır, avtomatik o bir ki, suallara az vaxt qalmış olur və istənilən halda siz sualları çox sürətli həll etməlisiniz. Yəni informatik fənnində sürət çox önəmlidir. Buna görə də qısa yolları çevirmələrdə olsun, Pythonda olsun, bütün mövzularda belə deyim, sürətli həll metodları var. Bunları öyrənməlisiniz mütləq. Məsələn, elə 8-ci sualın özündədir. Deyir, diqrafın qonşuluq matrisindəki birlərin sayı ən çox olan sətirlərdəki sıfırların sayı bu matrisin bütün sıfırların sayından nə qədər azdır? Gəlin birinci bu matrisin bütün sıfırların sayını tapaq. Bütün sıfırların sayını tapmaq üçün gördüm ki, diqrafdır. Bilirəm ki, nə? Diqrafda bir til bir dənə 1 deməkdir.
Bir til bir dənə bir deməkdir. Ümumi neçə dənə təpə var? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 dənə təpə var. Deməli 8-in 8-ə əlaqə saxlayan 9-un 9-a bir cədvəl qurulacaq və 8-in 8-ə əlaqə olduğuna görə 8 vur 8 64 dənə ümumi xana olacaq da bunun qonşuluq matrisində. 1 2 3 4 1 2 3 4 belə gedəcək. Yəni burada 64 dənə xana olacaq. Bunun yarısı 1-dir, yarısı 0-dır. Yəni yarısı deyəndə yəni müəyyən hissəsi 1, müəyyən hissəsi 0-dır da. İndi birləri tapa bilirəm. Necə tilləri sayım? 1 2 3 4 5, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16. 16 dənə til var. Bundan 16 çıxıram, qalır 48, düzdür? Deyə bilərəm rahatlığından 48 dənə 0 var. Sıfırların sayıdır bu qonşuluq matrisindəki ümumi sıfırların sayı. Hə, indi bizdən nə soruşur? Bizdən soruşur ki, birlərin sayı ən çox olan sətirdə, hansı sətirdə birlərin sayı ən çoxdur? Hansı təpədən ki çoxlu til çıxır, orada birlərin sayı çoxdur. Ən çox til çıxan təpə məsələn 1, 2, 3. 3 dənə til çıxır. Sonra görüm 3 dənə çox var. Bax buradan da 3 dənə til çıxır. Sonra bundan da 3 dənə til çıxır. Bundan da 3 dənə til çıxır. Ən çox til çıxan təpə hansı təpələrdir? 4 dənə təpədir. 3 dənə til çıxmaq o deməkdir ki, buradan 3 dənə təpəyə yol var. Məsələn, elə biri özüdür. Məsələn, biri özüdür, biri 2-dir, biri 3-dür. Qalanlarına yol yoxdur. Ümumi neçə təpədir? 8 dənə təpədir. 3 dənəsinə yol varsa, yerdə qalır 5 dənəsi. Deməli 5 dənəsinə yol yoxdur. 5 dənə deməli burada 0 olacaq. Əla 5, bunda 5 dənə 0, bunda 5 dənə 0, bunda 5 dənə 0, bunda 5 dənə 0. Ümumi 4 dənədir ən çox bir olan təpə. Hərəsində 5 dənə 0 var. Deməli mənim ümumi 4 vur 5, yəni 20 dənə 0-ım var. Bu bundan nə qədər çoxdur? 28 vahid. Cavabım olacaq Y variantı. 8-ci sualımızda. Keçək 9-cu sualımıza. Deyir, Vaqifin fotokamera ilə çəkdiyi şəkillərin hər biri 210 vurulsun 210 piksel ölçüyə malik olan 24 rəng çalarlarından ibarət 224 rəng çalarlarından ibarət palitrada kodlaşdırılmış, yəni 24 bit 3 baytlıq palitrada kodlaşdırılmış raster qrafik təsvirdir. O bu təsvirli şəbəkə ilə ötürməzdən əvvəl qrafik redaktorun köməyi ilə fotoşəkillərin hündürlük və enində olan piksellərin sayını 2 dəfə azaldır. Yəni ilkin halda belə idi. Sonra nə edir? Hündürlüyündəki və enindəkilər 2 dəfə azaldır. Yəni 211 vur 210-u hərəsini 2 dəfə azaldanda ümumi bunların ikisini bir yerdə 4 dəfə azalmış olur. Sonra nə edir? Rəng çalarlarının sayı 256 dəfə az olan palitrada kodlaşdırılır. 224-ü 256 dəfə azaldanda 224-ü bölüləm 208-ə yerdə nə qalır? 216. Yəni 16 bit 2 baytlıq palitraya keçir. 2 bayt. Aha. Vaqifin 100 fotoşəklinin ötürülməsi zamanı neçə kibayt qənaət etdiyini müəyyən edin. Aha. 100 fotoşəkli ötürən zaman gəlin ümumi bir dənəsində nə qədər qənaət etdiyini tapım, sonra o vurum 100-ə. Əla. Gəl bu hesablayaq. Baytdan 2 bayta keçəndə 210-a böləcəm. Buradakı 210 getəcək, qalacaq 3 vurulsun 211 kübü. Burada da 210 gedəcək. 210 baytdan 2 bayta keçəndə 211-i 202-yə böləcəm, qalacaq 209, vuracam 2-yə, olacaq 210 kübü. İndi birincidən 3 vurulsun 211-dən çıxıram. 3 vurulsun 211 kübüdən çıxıram 210 kübünü. Əgər 210-ları mötərizə xaricinə çıxarası olsam, nə olacaq? 3 vurulsun 2, 6-dan çıxacam biri olacaq 5 kübü. Deməli, bir dənə şəkil üçün 210, yəni 1024 vurulsun 5 kübü qənaət edir. 1024 vurulsun 5 kübü. Bu da eləyir neçə? 5120. Bir dənə şəkil üçün 5120 kübü qənaət eləyir. 100 dənə şəkil üçün 5120 vurulsun 100 kübü, yəni 512.000 kibayt qənaət etmiş olacaq. Cavabım olacaq A variantı 9-cu sualımızda. 10-cu sual. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Əla, gəlin eləyək.
Demək, yenə bacardığı qədər sürətli. Necə sürətli əldə edə bilərəm? Baxıram ki, bu dövr nə iş görür? 2-dən 10-a kimi gedir. 2, 3, 4, 5, 6, 7, 1 yazdım, amma yazmağa ehtiyac yox. Sadəcə görəsiniz. Burada bir şey deyəcəm indi. 8, 9. Bu qədər işləyir. Rahatlıqla deyə bilərəm də 2-9 parçasında onu almır. Əla, 2-9 parçasında neçə dənə ədəd var? 9 minus 2 plus 1 dənə. Yəni 7 plus 1, 8 dənə ədəd var. Baxaq, 2, 2, 4, 5, 6, 7, 8. Dövrüm 8 dəfə işləyəcək. İndi bu bizə lazım olacaq. Niyə? Düşürəm aşağıda, nə edir? Hər dəfə A-ya append eləyir. A-nın i-1-in i-2-ci, yəni ilk dəfə 2-dir də, bu i-nin qiymətləri. 2 minus 2 0 və 1-ci indeksindəki elementlərin cəmi, yəni bunların cəminin üstünə 1 gəlir, append eləyir. 2 ilə 1-in cəmi 3, bir dənə də 1 gəldi, oldu 4. Əla. Sonra i olacaq 3. 3 minus 2 oldu 1, yəni birinci indeks bu 2-dir. 3 minus 1 oldu ikinci indeks 4. İndi 4 ilə 2-nin cəminin üstünə 1 gələcək, eləyəcək 7 və belə gedəcək. İndi işimi sürətləndirə bilərəm. Niyə? Bunu silirəm. Buna heç ehtiyac yox idi. Prosta görək deyə yazmışdım. İşimi sürətləndirirəm. Bilirəm ki, dövr 8 dəfə işləyib. Deməli 8 dənə də əlavə eləyənə kimi eyni prinsiplə davam eləyirəm. İndi 4 ilə 7-nin cəminin üstünə 1 gələcəm. 4 ilə 7-nin cəmi eləyəcək 11, üstünə 1 gələcəm, eləyəcək 12. Eləyəcək 19, 1 gələcəm, eləyəcək 20. Eləyəcək 32, 1 gələcəm, eləyəcək 33. Eləyəcək 50, 1 gələcəm, eləyəcək 54. Neçə dənəsini əlavə elədik? 1, 2, 3, 4, 5, 6, 2 dənəsini əlavə elə. 70, yox 87. Sonra 130, 140, ümid edirəm 1. Səhv eləmirik. Amma heç ehtiyac olmayacaq bu ədədə deyə heç qalmıram üstündə. Niyə? Çünki fikir verin indi növbəti dövrdə. Növbəti dövrdə nə edir? i bu səfər 0-4 parçasında dəyişir. 0-4 parçasında. Yəni 0, 1, 2, 3, 4 olur. Əla. Baxın, hər dəfə 9 minus i 0, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. 9 minus 0 axırıncı bu elementin yerinə nəyi yazır? 0-cı indeksdəkinin üstünə 1 gəlir. 1-in üstünə 1 gəlir. Bunun yerinə 2 yazır. Sonra i oldu 1. Bunun yerinə yazacaq bu plus 1. 2 plus 1, 3. Bunun yerinə yazacaq 4 plus 1, 5. 2, 3, 5 belə gedən hansı var? C variantı rahatlıqla, sürətli şəkildə həll etdik. Keçdim 11-ci suala. Verilənlər bazasındakı cədvələ tətbiq olunan bu sorğunun nəticəsində tapılan yazıların sayını müəyyən edin. Soyadı M-lə başlayıb və bu birinci bu hissə həll edirəm. Bu şərti ödəyənləri pluslayacağam. Soyadı M-lə başlasın və stajı 23-dən kiçik olsun. Soyadı M-lə başlasın, stajı 23-dən kiçik olsun. Budur. Bir də budur. 2 dənə. Əla. Bununla birləşmə adı S-lə başlayanlar. Adı S-lə başlayanlardan da bir dənə burada Sabinə var. Sabinə. Nəsə. Burada plus qoydum. Əla. İndi nə deyir bunlar? Bunlara not deyir. Yəni bunlar yox. Bunları çıx. Bunları çıx. Bunları çıxanda yerdə nə qalır? 1, 2, 3 dənəsi. Cavabım oldu 11-ci sualda D variantı. 12. Təhlil sualımızdır. Gəlin bunu götürək, aparaq. Ümid edirəm bu çəkir, heç bir problem yoxdur. Aha. Bunu götürək, gəlin aparaq. Word-da bir dənə həll edək, yerimiz olsun da yazmağa. Bunu bir dənə sürətli şəkildə belə edeyim. Aha. Deməli. Baxın, nə deyir? Deyir, ya istirahət mərkəzində Əli, Kənan, Fariz, Əziz bir otaqda qalırdılar. Onlar hər biri müxtəlif siniflərdə oxuyur. Onların hər biri yalnız bir qrupda iştirak edə bilər. Neçə nəfərdir? 2, 4 nəfərdir, düzdür? Əla, 5-in 5-ə əlaqə saxlayan bir cədvəl yazıram. Kimlərdir? Əli, Kənan, Fariz, bir də Əziz. 1, 2, 3, 4 dənə qrup var. Əla. Nə deyir ki, indi? Deyir ki, 4-cü qrupu seçən Əzizdən yuxarı. Demək, Əziz 4-cü qrupu seçməyib. Bura minusmu qoydum. 4-cü qrupu seçən Əzizdən, bu indi qırmızı yazacaq. Bir dənə baxın. Aha. 4-cü qrupu seçən Əzizdən yuxarı sinifdə oxuyur. Əziz burada 4-cü qrupu seçən ondan yuxarıdadır. Əli Farizdən yuxarı sinifdə. Əli yuxarıda Farizdən.
Üçüncü qrupu seçən isə 50-dən yuxarıdadır. 3 də bunlardan yuxarıdadır. Deməli, Əli və Fariz üçüncü qrupu seçməyib. Əli və Fariz üçüncü qrupu seçməyib. Aha. Bazar günü Əli 4-cü qrupu seçənlə balıq tutmağa getdi. Əli 4-cü qrupu seçənlə balıq tutmağa gedib. Həmin vaxtda da Əzizlə ikinci qrupu seçən film izləməyə gedib. Deməli, Əziz ikinci qrup deyil, həmçinin Əziz 4 də deyil, həmçinin Əli də ikinci qrup deyil. Niyə? Çünki Əli ilə 4-cü qrupu seçən balıq tutmağa gedəndə Əzizlə ikinci qrupu seçən başqa yerə gedib. Deməli, Əli ikinci qrupu seçməyib də, avtomatik Əli seçmiş olur birinci qrupu və bunlara plus minus qoyacaqdım. Əli birinci qrupu və Əli birinci qrupu başqa heç kim seçə bilməz. Əziz avtomatik qaldı neçənci qrup? Üçüncü qrup, çünki üçüncü qrupu da kimsə seçməlidir. Burada minus qoyuram. İndi Əziz üçüncü qrup oldusa, deməli, Əzizi gətirib bura qoysam, bax, bu bura qoysam. Deməli, 4 bunlardan böyükdür. Əli və Fariz 4-cü qrup deyil. Əli və Fariz 4-cü qrup deyil. Deməli, Kənana qaldı bir dənə 4-cü qrup. Avtomatik Fariz olmuş oldu ikinci qrup. Deməli, indi baxırıq. Əli oldu birinci qrup. Fariz oldu ikinci qrup. Əziz oldu 3-cü qrup. Aha, Kənan da oldu 4-cü qrup. Cavabım oldu Y variantı 12-ci sualımızda. Y variantı. 13-cü sualımıza baxaq. 64 simvoldan ibarət əlifbanın simvollarının sayını hər dəfə bir vahid azaltmaqla yeni əlifbalar yaradılır. Aha, yaxşı. Gəl burada. Bir dəqiqə. Gəl burada götürək, yazmağa yerimiz olsun. Deyir ki, 64 simvollu əlifbadan ibarət əlifbanın simvollarının sayını hər dəfə bir vahid azaltmaqla yeni əlifbalar yaradılır. Sonuncu əlifbanın gücü 2-dir. Demək istəyir ki, 64 simvoldan başlamışam. 63, 62, belə getmişəm ta ki əlifbanın gücü 2 olana kimi. Bu əlifbaların hər birində eyni uzunluqlu, x uzunluqlu deyək. Eyni uzunluğun mətn informasiyasının həcmləri, cəmi 321 bayt olduğunu bilərək mətndəki simvolların sayını tapın. Baxın, 64 simvollu əlifbada bir simvolun həcmi nə qədər olur? 8 bit. Çünki 64 dənə simvolu biz 8 bitdə kodlaşdıra bilirik. Buna görə x sayda simvolun hər biri olacaq 8 bit. Aha. Bu 64 üçün olandır. İndi baxın, S deyək buna. İndi baxın, 63 üçün də yenə 8 bitdir də, 62 üçün də 8 bitdir də, 61 neçəyə kimi 8 bitlə gedir? Ta ki 64-dən 33-ə kimi bu 8 bitlə kodlaşdırılır. Yəni 64 minus 33 plus 1 bu eləyəcək 32. 32 dənə əlifba üçün bu 8 bitlə olmuş olacaq. Yəni bunu rahatlıqla 32-yə vura bilərəm. Bəs 32-dən, yəni 33-dən azaldı. 32-dən başlayaraq o şey bu olacaq. Biz 8 bit nə idi? Ay. Bunu bir dənə düzəldim. Saçdım. 6 bit. 64 fərqli vəziyyətdə 6 bitdə. Yəni 206 ilə də 6 bitdə kodlaşdıra bilirik. Yaxşı, tez gördük. Texniki xəta getmədi. Deməli, indi bax. 33-dən 32-yə keçəndə bu 6 bit azalır, 5 bit olur. Niyə? Biz 32 fərqli vəziyyəti 5 bitdə kodlaşdıra bilirik də. Davamında onda x sayda simvolu 5 bitlə kodlaşdıracaq. Yaxşı, neçə fərqli əlifbada bu 5 bitləndir? Ta ki 32-dən 17-yə kimi. Çünki 16-ya keçəndə 204 4 bitə keçmiş olam. 32-dən 17-yə kimi olan əlifbalarda bu olacaq 5 bit. Burada da 16 dənə fərqli əlifba var. Yəni 16 dənəsində olacaq bu 5 bit. Hala, davam eləyirəm. Sonra keçəcək 4 bitə. 4 bitə. Neçə dənəsində 4 bit olacaq? Buna baxaq. Deməli, 16-dan 9-a kimi. Yəni 8 dənəsində bu 4 bit olacaq. Sonra keçəcək 3 bitə. 3 bitə. 8 simvollu əlifbadan ta ki 5 simvollu əlifbaya kimi. Yəni 4 dənəsində, 202 dənəsində bu olacaq 3 bit. Davam eləyirəm. Sonra keçəcək 2 bitə. Demək 4 simvollu, 3 simvollu əlifbalarda, yəni 2 dənəsində olacaq 2 bit. Yerdə qalır bir dənə 2 simvollu əlifba. 2 simvollu əlifbada da 1 bit olacaq. X 1 bitlə kodlaşdırılacaq.
Bunların deyir hamısını cəmləmişəm, hə? S axırda bərabər olub 321 bayta. Gəl hesablayaq. Ümid eləyirəm çəkilim ora düşmədi, rahat görsəndi. O isə, hə. Düşürəm indi aşağı bunu hesablayıram. Baxın, biraz rahatlaşdıracağam. Necə? X və bitləri çölə çıxardıram. X biti çölə çıxartdım. Əla. Mötərizə daxilində nə qaldı? 6 vurulsun 2 üstü 5. 6'nı yazıram necə? Bunu biraz sadələşdirib yazacağam necə? 6'nı 3 vur 2 kimi yazsam, bu da 2 üstü 5'ə vuranda olacaq 3 vurulsun 2 üstü 6, düzdür? Bunu da biraz sadələşdirirəm. 3'ü 2 plus 1 şəklində yazıram. Və 6'nı daxilinə vurub atsam olacaq nə? 2 üstü 7 plus 2 üstü 6. Aha, davam edirəm. Buradan x qaldı nə? 5 vurulsun 2 üstü 4 bit. 5'i yazacağım nə? 2 üstü 2 plus 2 üstü 0 kimi, yəni 1 kimi. 4 plus 1 kimi. Nə olacaq? 2 üstü 6, 2 üstü 6 plus 2 üstü 4. Vurub atsanda 4. Davam edirəm. 2 üstü 2, 2 üstü 3. Bu olacaq 2 üstü 5. Davam edirəm. 3'ü yenə yazsam 2 plus 1 kimi olacaq 2 üstü 3 plus 2 üstü 2. Sonra 2 üstü 2. Bu da 1. Yəni 2 üstü 0. Bunu bir dənə hesablayın. Bu bərabərdir nəyə? Yəni bərabərdir 321 vurulsun 8 bit yazıram. Bu da yazdım. Bitlərdə ixtisar apardım. Davam edirəm indi. Mötərizənin daxilini biraz daha səmərəli hesablayaq. Mən xoşum gəlmir riyazi böyük ədədləri xoşlayacağam. Ona görə rahatlaşdıram. 2 üstü 6, 2 üstü 6. Gəlin bir kiçikdən gedək də, kiçikdən gedək. 2 üstü 2, 2 üstü 2 oldu. 2 dənə 2 üstü 2, yəni 2 üstü 3. Bunlar x-i verdi 2 üstü 3'ü. 2 üstü 3, 2 üstü 3. Bunlar x-i verdi 2 üstü 4'ü. Düzdür. 2 üstü 4, 2 üstü 4. Verdi x 2 üstü 5'i. Bunlar 2 üstü 5'də verdi 2 üstü 6'nı. Aha. 2 üstü 6'nı. Bu hissələri hesablamışıq. Bura kimi. 2 üstü 6 ilə 2 üstü 6 verdi 2 üstü 7'ni. İndi əlimdə nə qalıb? 2 üstü 7 ilə bu 2 üstü 7 verəcək 2 üstü 8'i. Burada 2 üstü 6'ın biri yerində qaldı. Burada da bir dənə 2 üstü 0 qaldı, yəni 1. Bu daha rahat oldu, nəinki digər. Vurulsun x bərabərdir 321 vurulsun 8'ə. 256 plus 64 plus 1. Edir necə? Neçə? 321. 321. Və avtomatik bu buna ixtisar gedir. X bərabərdir 8. X bərabərdir 8. 13-cü sualda cavabım oldu. B variantı, yəni 8. Getdim 13-də 8. 14. Verilənlər bazasının cədvəllərin fraqmentasiyasından dəmirli VA-nın bacısını müəyyən edin. Dəmirli VA buradadır. Bunun anası, atası kimdir görək. 1040'dır. 1040'dır bunun övlad aidisi. Övlad aidisi 1040 olanın buradadır, bir də buradadır. Anası biri də, atası biridir. İndi bizim üçün fərqi yoxdur. 1032 ilə 1071 bunun valideynidir. Bunun valideynlərin uşaqlarına baxıram. 1202 ilə 1202 ilə 1217-dir bunun bacısı və ya qardaşı. 1202 ilə 1217. Həsənli Gıana, Yusufzədə M.A. Hansı qadındır? Bu. 1202. Yəni Yusufzədə M.A. Bu olacaq onun bacısı. Bu olacaq onun bacısı. Cavabım olacaq 14-cü sualda B variantı. Baxaq 15-ci sualımıza. Deyir, klaster ölçüsü 8 KB olan diskdə 45 KB hesabat faylı saxlanılır. Əla, görə necə saxlanılır? Bu tutaq ki, bizim diskimizdir. Biraz səliqəli çəksək, çox gözəl olacaq. Baxın, 8 KB-lıq klasterdə də 45'i saxlamaq istəyəndə bundan 6 dənə klaster ayırmalı olacam. Niyə? Çünki 5 dənəsinə sığmayacaq. 6-cıyı götürəcəm, olacaq nə? 5 dənə 8 KB-lıq olur 40 KB. 45 40'ın içinə sığmır. 6-cıyı götürürəm, olur 48 KB. 45-48 KB-lıq klasterin içinə sığır. Amma boş yerdə qalır da. 45 bura sığdı. Burada neçə 3 KB boş yer qalıb. 3 KB boş yer qalıb. İndi deyir, fayla yenidən 25 KB əlavə məlumat əlavə edilərsə.
Bu fayl üçün diskdə əlavə olaraq neçə klasser lazım olacaq? Mən ilkin halda 6 dənə klasser ayırmışdım. 25-i buna əlavə eləyəndə 25-in yarısı 3 kübüsü bura düşəcək. Niyə 3 kübü? Burada boş yerim var. Bura 3 kübü düşdü. Yerdə yenə də amma 22 kübü qaldı da, düzdür? Bu 22 kübünü saxlamağa avtomatik 3 dənə klasser lazım olacaqdı. 3 vurulsun 8, 24-ün içinə sığacaq da bu. Ona görə cavabım olacaq 15-ci sualda A variantı. Baxıram 16-cı sualımıza. K dəyişəninin hansı qiymətində çıxışa verilən ədədlərin sayı 4 olar? Yəni 4 dəfə bu həyyə getməlidir. Bu 4 dəfə işləməlidir. İndi baxaq nəyə? Baxın, i 1-dən başlayır və hər dəfə i bir vahid artır. K-ya kimi gedir? i 1 k-1 parçasında dəyişir qiymətlər. 4 dəfə nəsə çıxacaqsa ekrana, dövr ən azı 4 dəfə işləməlidir. Dövrün ən azı 4 dəfə işləməsi üçün gərək k ən azı 5 ola. Ən azı 5 ola. Hələ ki, buradan bu nəticə çıxara bildik. Yaxşı, k 5 olsa nə baş verir? Gəlir nə edir? M vurulsun M. 1 vur 1, eləyir 1. Çıxılsın 5 plus 1. Bu eləyir mənfi. Mənfi neçə? Mənfi 3. Və bu yoxa gedir. Aha, avtomatik burada dayanmam. Niyə? Dövr 5 dəfə işləyəcəkdi. Birincidə yoxa getdi. Qaldı 4 dəfə, daha doğrusu 4 dəfə işləyəcəkdi. K5 olduğuna görə 1 4 parçasında dəyişəcəkdi, 4 dəfə işləyəcəkdi. İlkin halda yoxa getdi. Qaldı 3 dəfə işləmə şansı. Daha 4 dəfə ekrana nəsə çıxa bilər? Yox. Deməli K-nın 5 qiyməti ödəmir. Heç davam eləmirəm. K keçdim 6 qiymətinə. K-nın 6 qiymətində. İndi dövrüm neçə dəfə işləyəcək? 5 dəfə. Yenə ilkin halda 1-dən çıxacaq 6-nı üstünə 1 gələcək. Eləyəcək neçə? Mənfi 4. Mənfi 4 elədi, yoxa getdi. Amma gələn dəfə mənfi 4-ü vuracaq, mənfi 4-ü eləyəcək 16, müsbət 16. Bundan 6 çıxıb üstünə 1 gələndə eləyəcək müsbət. Da bundan sonra həmişə həyyə gedəcək və ekrana nəsə çıxardacaq. Deməli, ilkin halda bir dənə yoxa getdi. Dövrüm 5 dəfə işləyəcəkdi. Birinci halda yoxa getdi. Qalan 4 dənəsində həyyə gedəcək, ekrana nəsə çıxardacaq. Deməli, ödəyən ən kiçik qiymətim olacaq mənim üçün 6. Oldu cavabım 6. Niyə daha doğrusu ən kiçik dedim, o bir dənə vurğulayaq. 7 ödəməyəcək. Niyə? Çünki 7 olanda dövrüm 6 dəfə işləyir. Yenə birincisində yoxa gedir, qalan 5 dənəsində həyyə gedir. Bizə 4 dəfə həyyə getmək lazımdır. Keçdik 17-ci sualımıza. Müəyyən söz aşağıdakı qayda ilə şifrələnib. Əla. Hərflər əlifbada yerləşdiyi mövqeyə uyğun hərflərin mövqeyi birdən var. Say qədər sağa sürüşdür. İlkin sözün bütün hərfləri əlifbanın ilk 13 hərfi arasındadır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Bura kimi. Hırızı olub, baxın, rahat tapa bilərik. Niyə? Z olubsa, fikir verin. Z-ya gəlib satması üçün M-in sıra nömrəsinin 13 olduğunu bilirik. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11, 12, 13. Yeganə M olanda gəlib çata bilir Z-ya. Çünki L olsa L-nın sıra nömrəsi 2-dir. Bundan 12 vahid gedib Z-də çatmır. Yeganə bundan 13 vahid gedəndə Z-də çatır. Əla, bəxtimiz gətirib ki, bunun sıra nömrəsi 13-dür. Deməli, axırı M ilə bitməlidir. 2 dənə variant arasında qaldıq. Aha, deyim bir də EHM. Elektron hesablama maşını yəqin ki, o yazır. Nəsə. Hırızı olubsa. Bir dənə bunu burasını çox qaraladı. Baxın, yenə də rahatlıqla tapa bilərik. Niyə? İstəyir orta simvoluna bax, istəyir H-la bax, fərqi yoxdur. H-a gəlibsə, H olubsa, şifrələnəndən sonra H olubsa, məsələn 1, 2, 3, 4. D-nın sıra nömrəsi 4-dür. 1, 2, 3, 4 addım gedəndə gəlir, ödəyir. Yəni bu hissə ödədi. Bəs baxaq Y-yə. Y hardadır? Burada. Sıra nömrəsi 5-dir. Bundan 5 vahid gedəndə 1, 2, 3, 4, 5 Y-yə çıxır. Y olmalıydı. Getdi. Cavabım oldu 17-ci sualda Y variantı. 18. Yanlış fikirləri müəyyən edin.
Çıxış qurğuları ikilik kod şəklində olan informasiyanı kompüterə daxil edir. Yox, çıxış qurğuları çıxışa verir. Onun başdan göründü ki, səhvdir. Ekranın şaqili və üfüqi istiqamətlərindəki nöqtələrin sayı ekranın çözümlülüyüdür. Bəli, düz. Şırnaqda printerlərdə çap zamanı çox kiçik mürəkkəb damcılarından istifadə olunur. Tamamilə doğrudur. Lazer printerlərin çap sürəti 1 dəqiqədəki çap etdikləri səhifələrin sayı ilə ölçülür. Bu səhv fikirdir. Yəni burada elə yazmayıb, mən düzgününü dedim. Burada yazıb 1 saniyədəki çap etdikləri simvolların sayı, bu səhv fikirdir. 1 saniyədəki çap etdikləri simvollar sayı matrisli printerlərdə idi. Monitorlarda görüntü üçün 3 əsas rəng, mavi, bənövşəli, sarı deyil, RGB, red, green, blue'dur. Bu da getdi. Görüntü skanerləri, görüntüləri yaddaşda saxlamaq üçün elektron formaya çevirir. Bu da doğru fikirdir. Deməli, 18-ci sualda bizdən yanlış fikirlər soruşur. Nəsə, yanlış fikirlər 1, 4, 5. Cavabım oldu A variant. Deyəcəkdim, yoxdur axı cavab. Əla, getdim 19-cu sualıma. Web səhifəyə görüntünün mətninə nəzəri necə eləyir? Bu align atributudur. Bunları böyüklə yazmağı barədə ehtiyac yoxdur. Balaca ilə də yazılsa eyni şeydir. Belə. Cavabım oldu burada C variantı. With SRC Alink alt zaten yəqin ki bildik nədir? 6 image tagində alternativ kimi istifadə edir. Şəklin yolunu səhv yazmışsa o görsənirdi. With nəyinsə n-idir. Bu div ola bilər, istənilən bir HTML taginin n-in, widin bildirir. A-link aktiv linklərin rəngini bildirmək üçün body taginin içinə yazdığımız belə deyək atributdur. SRC də A taginin, daha doğrusu image taginin içinə yazdığımız atributdur. Şəklin source-un, yəni mənbəsini bildirir. Yəni hardadır da şəkil. Python dilində yazılmış proqramın icrası zamanı klaviaturadan bu sətr daxil edilərsə ekrandan nəticədə nə əks olunur da? Aha. Çox baxın rahat formada həll eləyəcək. Çox rahat formada. Nəysə sayır. Nəyi sayır? Deyir ki, X-da saxlayır bu sim. X11 bax split eləyib boşluqlara görə ayırıb. X11 bu xəttlərin arasında olan elementlərdir. Düzdür. Deyir ki, len x-1. Yəni bu elementin sonuncu indeksini saxlayır S-də. Sonuncu indeks. S sonuncu indeksdir. Deyir, ilk indeksindəkinin lower ilə, yəni 0-cı ilk elementin bu söz kimi baxsaq, sözlərin ilk elementin lower ilə upper bərabərdirsə, lower ilə upper, yəni böyük forması ilə kiçik forması yeganə rəqəmlərdə bərabər olar. Çünki hərflərin böyük forması ilə kiçik forması fərqlidir. Demək, böyük forması ilə kiçik forması bərabərdirsə, yəni ilk simvolu rəqəm simvoludursa, eyni zamanda sonuncu indeksidir. Sonuncu indeksin lower ilə upper fərqlidir. Yəni sonuncu indeksi hərf simvoludursa, bunları sayır. İlk simvolu rəqəm olan, sonuncu simvolu hərf olan. Budur. Budur. Bir də budur. 1, 2, 3. 3 dəfə sayacaq, n 3 dəfə artıracaq. 20-ci sualda cavabım olacaq Y variantı. Baxın, həm yəni bir qoyub eləməyə qətiyyən bizim vaxtımız yoxdur. Qətiyyən. Ona görə proqramın nə iş gördüyünü anlayıb ona uyğun hərəkət etmək lazımdır. HTML-də yazılmış kod nəticəsində web brauzerdə hansı səhifədə hansı cədvəl əks olunur? Demək, 3 sətirdən 2 sütundan ibarətdir. 2 sütun olan bir dənə onsuzca D variantıdır. Heç davam eləmirəm. Keçdim 22-ci sualımıza. Proqram icrası zamanı klaviaturdan daxil edilmiş bu sətr üçün nəticəni müəyyən edin. For in n. i11n-in elementləri olacaq. I 0-dan kiçik və ya 9-dan böyük olanda, yəni hərf simvolu olanda, ASCII-də 0-dan o tərəfdə, 9-dan bu tərəfdə yalnız yəni rəqəm simvolu olmayan şeylər var. Rəqəm simvolu olmayanda o replace eləyir boşluqla. Yəni burada bütün gördüyümüz hərf simvollarını boşluqla replace eləyəcək, əvəzləyəcək. Və sonra nə edəcək? Sonra split eləyir. Default olaraq boşluğa görə listə bölür və nə edir? Qalan elementləri çıxışa verir. Yerdə nələr qalacaq? Rəqəmlər qalacaq da. Cavabım olacaq 2, 2, 8, 1, 2 A variantı. Bu formada. Keçdim 23-cü sualımıza. Bu oyda suallar gedir. 4-də yazaq.
Müəllim redaktör olunması üçün şagirdə informasiya həcmi 5 MB olan sənədi sürəti 222 bit böl saniyə olan rabitə kanal vasitəsilə ötürülür. Aha. Gəl T-ni tapaq indi də. 5 MB bölünsün 222 bit böl saniyədir, düzdür? Bit böl saniyə. Megabaytdan bitə keçəndə oradan 2 bayta, oradan bayta, oradan bitə 223-ə vuracam. Bunun yerinə 223 bit yazıram. İndi bitlər ixtisar getdi. 220 getdi. Qaldı nə? 10 saniyə. Müəllim 10 saniyəyə şagirdə 5 MB-lıq məlumatı ötürür. Şagird nə iş görür? Sənəddəki, ümid edirəm görsəniz, sənəddəki məlumatın 5də 3 hissəsini silir. 5 MB-ın 5də 3 hissəsi 3 MB-dır. O siləndə yerdə qalır 2 MB. Sonra sənədə əlavə eləyir nə? 207 vurulsun 210 piksel ölçülü, 256 rəng salarlı politinlə yaradılmış, yəni 1 baytdır. Hər piksel həcmi 8 bit 1 bayt. 2 dənə təsvir. Plus Unicode-da, yəni 2 baytla kodlaşdırılmış 206 simvol, 206 sətir, 4 dənə də səhifəlik mətn. Aha, bunları əlavə eləyir. Gəlin biraz sadələşdirək. 2 MB plus 217, 218 byte plus 212, 202, 212, 214, 215 byte-da bu. Budur şagirdin həcmi. Bu deyir 218 bit böl saniyə olan kanalla ötürür. Bunu 218 bit. Gəlin byte-a keçək, eləyəcək 215 byte, yəni 8-ə böləcəm, byte böl saniyə. Bunu da byte-a çevirmək üçün 220-yə vururam. MB-ni çevirirəm byte-a. Vurdum 220-yə oldu, bu da byte. İndi byte-lar ixtisar geçsək. 206 burada qaldı. Sonra gəlir nə? 203. Sonra gəlir nə? 1. 64 plus 8 plus 1. Bu neçə eləyir? 72, 73. Müəllimdə 73 saniyə vaxt sərf eləyir. Ümumi ikisi bir yerdə neçə saniyə? 10 saniyə bu, 73 saniyə bu. İkisi bir yerdə 83 saniyə vaxt sərf eləmiş olacaq bu məlumatı ötürməyə. Keçək 20, neçənci sual idi? Bu 24-cü sualımıza. Bura yazaq 23. Yox, neçə idi? 83. Python dilində yazılmış proqramın nəticəsini müəyyən edin. Funksiyada ayırdım. 2 dənə funksiyadır. x2, y2, x-ə mənimsədir, x-in cəmi, yəni 4-dür. Yollayır 4-lə 2-ni bura. 4-lə 2-ni bura. X-ə mənimsədir, y plus 2, x olur 4. Y-ə mənimsədir, 4 plus 2-ni, y olur 6. X-dan çıxır, 4-dən çıxır. A funksiyasının içinə yollayır 6 ilə 4-ü. 6 ilə 4 olur bunun içində. AI funksiyasının 4. Neynir? 4-dən 6 çıxır. Eləyir -2. Y-in üstünə 1 gəlir. Eləyir 5. Bunları cəmləyəndə eləyir 3. Bundan 3 çıxanda da eləyir 1. Və geriyə 1 qaytarır. Yox, geriyə qaytarmır, daha doğrusu print eləyir 1. Cavabım oldu 1, 24-cü sualımızda. Baxaq 25-ci suala. B2 xanasındakı düsturu B2C3 diapazonundakı digər xanalara köçürdükdə, gəl köçürək də. Bir dənə sağa köçürəndə sətr olaraq onu dəyişmir, sütunların da qabağında dollar işarəsi var deyə A2 plus B1 olaraq qalır. Bura köçürdəndə bir sətr aşağı düşürəm deyə olur A3 plus B2. Bura köçürəndə amma eyni olaraq qalır. A3 plus B2 olaraq qalır. A3 yazırdım. B2. İndi cəmliyə A2 plus B1, 3 plus B1, 5. Bu 5 elədi. Bu yenə 5 eləyəcək. Bu neçə eləyir? A3 plus B2, 6 plus 5 eləyir 11. Bu da eləyir 11. Cəmi 10 bura elədi. 22 bura elədi. Ümumilikdə eləyir 32 bizim 25-ci sualımızda. Baxdıq 26-cı sualımıza. N say sistemində nədir? N əsaslı say sistemində verilmiş bu ədədin rəqəmlərindən 3-ü cütdür. Əla. Bu cəm bərabərdir 19. N böyükdür 2 şərtinin ödəndiyi ən böyük say sistemində bu, ümid edirəm, bir dənə baxım görüm. PDF-in özündə də N say sistemində, yoxsa mən köçürdəndə gözüm tutulub görməmişəm. N say sistemində elə yazıblar. Nəsə.
Bu şərtin ödəndiyi ən böyük say sistemində bu şərtin ödəyən ən kiçik ədədi müəyyən edin. Baxın, 2n kiçikdir 19-dan, n kiçikdir 9,5-dən. Düzdür? N-in ən böyük qiyməti 9. 9-luq say sistemində bu şərti ödəyən ən kiçik ədədi axtarıram. Əla. A-ya bacardıq qədər kiçik, ən kiçik 1 verə bilərəm. B-yə bacardıq qədər kiçik 2 verə bilərəm, amma diqqətli olaq. 2 verdim, yaxşı. Cəm 19 eləməlidir. 1, 2, 3 oldu. 3 çıxanda 16. Bunları da məsələn 8, 8 verərəm, heç nə. Olar cəm 16. Bunlara az bir şey verəməyəcəkdim də. Niyə? Çünki onda cəmi 16-ya tamamlaya bilməyəcəkdim. Cəmi 16-ya tamamlaya bilməyəcəm. Çünki 7 versəydim, gərək 9 verim. 9-luq say sistemində 9-u yoxdur. Ona görə məcbur ikisinə də 8, 8 verir. Ən kiçik bu ədədi düzəldə bildim. Oldu 1288, 26-cı sualda bizim cavabımız. 27-ci sual. Uyğunluğu müəyyən eləməyimizi istəyir bizdən. Əslən belə də burada da hesablaya bilərəm, amma heç məsləhət görmürəm. Nəsə. A 5-dən fərqli olduğu müddətcə A-nı bir vahid azaldır. Deməli, A-nın ilkin qiyməti A-nın ilkin qiyməti 7-dir. Azalacaq olacaq 6. B-nin ilkin qiyməti 2-dir. A vahidi artacaq olacaq 8. Bu olacaq, azalacaq olacaq 5. Bu 5 vahidi artacaq olacaq neçə? 13 və dövr dayanacaq. Burada oldu 13. Bura getdi D. Burada A böyük bərabərdir 5 olduğu müddətcə. B-nin üstünə gələcək neçə? Burada bir dəfədə 4-ü də gələcək də əlavə olaraq. Niyə? Bu birkindən fərqli olaraq. Çünki A 5 olanda da bir dəfə işləyəcək, hə? 4 olacaq, 4-ü gələcək 17, indi dayanacaq. Burada ona görə olacaq 17. Burada A kiçik də A heç kiçik deyil altdan, heç dövrə girməyəcək, direkt B-ni çıxışa verəcək, yəni 2-ni cavabım olacaq A variantı. Deməli 1D 2 3A oldu bizim 27-ci sualımızın cavabı. 28. Gəlin götürək Word-də çəkək ki, yerimiz çox olsun. Baxın, ümumiyyətlə bloksem suallarında həmişə nə indirik? İlk algoritm tipini müəyyən edirik, hansı tipdəndir. Baxıram indi. A dəyişən qiyməti daxili, S0 qiyməti mənimsət, K dəyişən 1 qiyməti mənimsət. Hələ ki bu dağlanandır. 8-ci addıma keç. Artır, S3 dəfə artır. 4-cü addım, Fikir verin. Buradan 4-cü addıma qayıdır. Buradan da 8-ci addıma keçir. Deməli, burada bir dənə dövr var. Gəlin baxaq. A dəyişənin qiyməti biraz səliqəsiz ola bilər. A dəyişənin qiymətini daxil elədim. S dəyişəninə 0 mənimsət, K dəyişəninə 1 mənimsət. Yaxşı ki, addım yazaq. S-ə 0 mənimsətdim, K-ya gəldim, 1 mənimsətdim. Əgər A dəyişənin qiyməti 0-dan kiçik deyilsə, yəni A dəyişənin qiyməti böyük bərabərsə 0-dan, həsində neynə? Deyilsə, onda 5-ci addıma, əks halda 8-ci addıma keç. Yoxunda da 8-ci addım. 8-ci addım nədir? S-i çıxışa vermək. Bu dövrün dayanma yeridir. Burada gəlin dövrü hətta belə üzü aşağı quracam. Burada gedirəm aşağı, həsində. 5-ci addıma keçdim. Nə deyir ki 5-ci addımda? Deyir ki, A dəyişən qiymətini 2 vahid azalt. A-ya mənimsət A-2. Əgər A dəyişən qiyməti K dəyişənindən böyükdürsə, əgər şərt verdim. A böyükdürsə K-dan. Bu niyə buradan çıxdı yenə? Əgər A böyükdürsə K-dan nədir? Onda K dəyişən qiymətini heç hərsinə gedirsə, onda K dəyişən qiyməti 3 vahid artırın. K-ya mənimsə K plus 3. Yoxunda 3 vahid artırın. A dəyişən qiymətin bir vahid azaldın. Eyni anda burada da həsində A dəyişən qiymətin bir vahid azaldın. A-ya da mənimsə A-1. Əks halında K dəyişən qiymətini 3 dəfə artıram. K-ya mənimsədirəm, K vurulsun 3. 7-ci addımda nə iş görür? Biraz artırım. 7-ci addımda deyir ki, A dəyişənin qiymətinin 2 mislini əlavə edib S dəyişəninə, S dəyişəninə A dəyişəninin qiymətinin 2 mislini əlavə edib S dəyişəninə mənimsədin. Yəni demək istəyir ki, A dəyişənin 2 misillərin cəmliyində S-də. S-ə mənimsədim S plus 2A-nı.
Sonra da qayıdım təzədən neçənci addıma? 4-cü addıma, yəni bu rombu qurduğum hissəyə. Bu oldu bizim dövrümüz, burada da dayanır. Oldu 28-ci sualımızın həlli. Çox belə rahat sualdır. Qəbulda da belə düşsən məncə sıxıntı yaşamarsınız. Keçək növbəti sualımıza. 29. Klaviaturana daxil edilmiş natural ədədin rəqəmlərinə soldan sağa baxılır. Sonuncu rəqəm nəzərə alınmamaqla hər bir rəqəm özündən sonra gələn bütün rəqəmlərin ədədi orta qiyməti ilə müqayisə olunur. Əgər rəqəm bu orta qiymətdən böyükdürsə, həmən rəqəm ardıcıllıqla ekrana çap olunur. Bu şərti yerinə yetirən proqramı Python dilində yaz. Çox üsulla yazmaq olar. İlk ağlıma gələn üsulla yazacağam. Ədədi birinci string kimi allam. Inputla sadəcə. Inputla. Klaviaturanı işığı yandıraq. Aha. Inputla aldım. Nə demir? Tutaq ki, belə ədəddirsə, belə ədəddirsə. Vay. Ədədi elə oradakını götürüm. Nədir? 8, 3, 7, 4, 1. 8, 3, 7, 4, 1. Baxın, bu ədəddirsə, məsələn, 8 üçün baxacam. 8 özündən sonra gələn rəqəmlərin ədədi ortasından böyüdürmü? Böyüdürsə, o çıxışa verəcəm, düzdür? Hər bir rəqəm özündən sonra gələn bütün rəqəmlərin ədədi orta qiyməti ilə müqayisə olunur. Yəni, ədədi orta qiyməti demək istəyir ki, cəminin ədədi ortasıdır, düzdür? Baxın, bir neçə üsulla yazmaq olar. Necə? Məsələn, bir dənə funksiya quraram, rəqəmlərin, tutaq ki, içinə yolladığım ədədin rəqəmlərini cəmləyir, onların ədədi ortasını tapır, geriyə qaytarır. Və yaxud dövr içində dövrlə yazaram, ədədin rəqəmlərini cəmləyərəm, sonra bölərəm onların sayına, o formanı, nə bilim, necə yazaq? Yəni, dövr içində dövrlə yazaq da. Dövr içində dövrlə yazaq. Deyirəm, for i in range 0-dan len n-ə kimi. n-1-ə kimi. Niyə? Len-ə kimi deyəndə n-in axırıncısı daxil olmur. Axırıncı element n daxil olmur. N-in tutaq ki, 5-dirsə uzunluq. 5 daxil olmur. Sonuncu indeksə kimi gedir. Amma mənə sonuncu element lazım deyil. Çünki bundan sonra element gəlmir. Ona görə bir dənə də -1 özümdən dedim. İndi mənə nə lazımdır? Mənə lazımdır ki, hər dəfə, bax bu n-in ikinci indeksində dayanan element var ha. Bu elementi çevirəm ədəd tipinə. Ədəd kimi qalsın məndə. Bu ikinci indeksindən sonra gələn elementlərin, rəqəmlərin cəminin ədədi ortası bundan böyüdür yoxsa kiçikdir? Bunu tapmaq istəyirəm. Baxın, funksiya qurmaq sizə daha rahat olar. İndi bir funksiya ilə yazacağam, bir funksiyası. Bir dənə f funksiyası içinə ədəd alsın və ədədi string tipində alsın da. Onu cəmləsin. Cəm bərabər 0 for i in n. Cəmə mənimsə cəm plus int i rəqəmləri cəmləyirəm. Axırda return eləyirəm nəyi? Cəm bölünsün len n. Aha, ədədi ortasını qaytarır. İndi bax, sual verirəm. Sual verirəm ki, bu a böyükdürmü? Bizə böyük olanda deyir də. Sonuncu rəqəmlərdən hər bir rəqəm özündən gələn bütün rəqəm ədədi orta qiymətini müqayisə. Əgər rəqəm bu ədədi orta qiymətindən böyükdürsə, əla. A böyükdürmü? F funksiyasının içinə yollayıram. N-in ikinci indeksindən sonrakı element rəqəmləri lazımdır da. i plus birinci indeksindən sonrakı rəqəmlərin cəmi. Böyüksə onda nə edirəm? Print eləyirəm həmən rəqəm A-nı. Run vurdum. Gəldim, ədədimi daxil elədim. 8, 7, 4. Baxaq görək, 8, 7, 4. İndi baxın, əgər funksiyasız yazsaydım, nə edəcəkdim? Yəni, bənzər bir iş görəcəkdim, nə edəcəkdim? Burada bir dənə dövr yazacaqdım ki, bir dənə j başlasın. i plus 1-dən. Geçsin n-in uzunluğuna kimi. N-in uzunluğuna kimi. Hər dəfə bir dənə cəm olsun, hə? Cəmi əlavə eləsin nə? Cəmi əlavə eləsin. Int n-in j-inci indeksindəki elementim. Yəni ki, i plus 1-dən başlayıram. i plus 1-dən o tərəfdəki. Yəni, i plus 1-də daxil olmaqla axıra kimi olan elementləri cəmləyirəm. Axırda ədədi ortaya hesablamaq istəyəndə də cəmi böləcəm. Len n-in i plus 1-dən sonraki elementlərin sayını. Və yenə deyəcəm if a böyükdürsə e-dən, onda print a. Yenə run vurdum. Gəldim bunu kopyaladım. Gəldim burada vurdum. 8, 7, 4-ü görmüş oldum. Keçək növbəti sonuncu sualımıza.
30. Klaviaturadan daxil edən n natural ədədini aşağıdakı qayda ilə 1-ə çevirmək üçün tələb olunan addım sayını tapan proqramı Python dilində yazın. Int. Deyir addım sayı 1-ə çevirmək üçün addım sayına deyirəm A. Bu 0-dır mənim üçün. Deyirəm while n fərqlidir 1-dən olduğu müddət. Fərqlidir 1-dən olduğu müddət. Nə edirəm? Əgər n 3-ə bölünürsə, n faiz 3 bərabərsə 0, onda n-ə mənimsəd n / 3. Aha. Elif n 2-yə bölünürsə, n faiz 2 bərabərdirsə 0, onda n-ə mənimsəd n / 2. Əks halında LC-sində. N-ə mənimsəd n -1. Və hər dəfə bu prosesdə bir addım sayılır. A-ya mənimsədirəm A + 1. Neçə addımdan sonra 1 olacaqsa print A deyirəm. Şu. Bu. Növbəti videolarda görüşmək ümidi ilə sağ olun, salamat.